Electrolux gündəlik ev işlərini asanlaşdıran çox funksiyalı bir nadesiz tozsorandır. Bu köməkçini yaxından tanımaq üçün videonun sona kimi izlə. Bu cihaz 150 Watt gücündə mühərrik və 4000 mAh tutumlu Li-ion batareyası ilə təchiz edilmişdi ki, bu da maksimum 50 dəqiqə fasiləsiz işləmə imkanı təmin eləyir. LED işıqlı Power Pro fırçası ilə təchiz olunub ki, bu da müxtəlif səthlərdə, o cümlədən sərt döşəmələrdə və xalçalarda effektiv təmizləmə təmin eləyir. Bundan əlavə cihazın Brush Roll Clean texnologiyası fırçanın avtomatik təmizlənməsini asanlaşdırır. Cihazın çəkisi cəmi 2.2 kiloqramdır ki, bu da onun istifadəsini asan eləyir. Avto funksiyası tozsoranın gücünü avtomatik olaraq döşəmə növünə uyğunlaşdırır. Beləliklə batareyanın enerjisini səmərəli istifadə etməyə imkan verir. Bu tozsoran həmçinin Power Pro Mop fırçası ilə təchiz olunub ki, bu da nəm təmizləmə funksiyasını təmin eləyir. Bu fırça LED işıqları sayəsində təmizlənməsi çətin olan yerləri asanlıqla görünən eləyir. Cihazın səs səviyyəsi 80 desibeldir və rəngi boz qaradır. Bundan əlavə tozsoranın istehsalında istifadə olunan plastik materialların 60%-i təkrar emal edilib. Bu da onu ekologiya dostu eləyir. Electrolux'un bu nadesiz tozsoranı yüngül dizaynı, güclü performansı və çox funksiyalı təmizləməsi ilə hər evə uyğun olacaq. Vaxt itirmədən kontakt.az-dan sifariş elə.